Alış-veriş edəcəksən, keyfiyyətli brend mallar istəyirsən. Ancaq bunlar Amerika və Türkiyə kimi uzaq dünya nəhənglərində satılmaqdadır. Sən harada yaşayırsan? Azərbaycanda. Aradakı məsafələr böyük, sənin onları əldə etməyi istəyin isə daha böyükdür. Bizdə də var dünya brendlərinin nümayəndəlikləri. Az get, çox get, dərə təpə düz get ki, tapasan bəyəndiyini. Çətindir, üstəlik bahadır qiymətləri. Xoşbəxtlikdən xarici internet alış-veriş saytları var. Sadədir, daxil olursan, seçirsən, alırsan, yox. Ala bilmirsən. Çünki onlar sənin bank kartını dəstəkləmir və ya sifarişini bir ay, bəlkə də daha çox gözləyəcəksən. Deyək ki, gözlədin, sifarişin gəldi. Gedib götürməlisən. Kim bilir hardan. Bəs ödəniş problemi olmadan xarici internet alış-veriş saytlarından sürətli və rahat şəkildə məhsul əldə edə biləcəyini desək, onda necə? Yaxın otur. Mover.az-a daxil ol. Qeydiyyatdan keç, sifariş et bölümünü seç. Alış-veriş etdiyin internet saytından almaq istədiyin məhsulun linkini daxil et, bizə göndər. Mover sənin əvəzinə sifariş edər və ya özün sifariş et. Mover Amerika və Türkiyə ofisini ünvan olaraq göstər. Biraz gözlə. Bağlaman indi gələr. Gəldi? Nə oturmusan? Şəhərin mərkəzində yerləşən anbarımıza gəl, bağlamanı götür. Vaxtın azdır, eybi yox. Tək sən istə. Mümkün ən qısa zamanda əlində sifariş etdiyin məhsul ilə kuryerimiz qapındadır. Məhsulu bəyəndin? Xeyirli olsun. Bəyənmədin? Qaytar. Biz geri göndərərik. Bakıda yaşamırsan? Bəs harda? Gəncə, Lənkəran, Quba, yox, Şəki. Niyə uzadırıq ki? Fərqi yoxdur. Azərbaycan daxili hər yerə sifarişini 1-3 gün ərzində çatdırırıq. Bitdi? Bitmədi. Deyək ki, bir dəfəyə birdən çox məhsul aldın. Hamısı ayrı bağlamada. Hər bağlamaya əlavə xərc. Olma bəd xərc. Yoxla. Bütün məhsulları bir bağlama olaraq hesabla. Burada səni qarışıq prosedurlar yox, hər zaman həyatını asanlaşdıracaq bir zəng uzaqlıqdakı insanlar gözləyir. Zəng demişkən, sualların varsa çəkinmə, zəng et, buradayıq. Ulduz 90.09 İnternet alış-verişini öyrətməyə, öyrətdikcə böyütməyə, böyütdükcə daha da çox öyrətməyə gəldik. Mover.az